Masazırda, Masazırda çox gözəl bir yerdə. Da mən tərifləmək istəmirəm, çünki bax tam çəkmirəm, bax asfalt yoldur, bax. Məktəb, bağça, bütün infrastruktur, kommunikasiya xəttlərlə təmin olunmuş tam tamına qufcalı bir 86 min ilkin qiymət olaraq bir həyət evimiz satışa çıxıb. Bax kimə maraqlıdırsa, bax çox gözəl həqiqətən ha. Gözəlliyindən də əlavə səliqəlidir. Yəni mən bunu niyə tərifləyirəm? Demirəm, mən dünyanın ən yaxşı evidir, amma qiymətinə görə, Masazırda yerləşdiyi yerə görə super qupquru ərazidir bax. Bax bunun o kürsü hissəsini çəkirəm, bax qupquru, su çəninə kimi, ehtiyat su çəninə kimi qoyulub. İşıq, qaz, su hamısı var da. Yəni ki, bir həyət evində nə olmalısa, o da bura quraşdırılıb. Bax yenə təkrar edirəm, ilkin olaraq qiymət 86 mindir. Ev sahibinin dediyinə görə biz kim gəlsə razılaşarıq. Bax görürsünüz belə qəşəng balkonu da var. Girirsiniz içəri. Koridor hissəsindən bölünür. Çox gözəl yerləşdirilib, qəşəng. Bax girən kimi solda deməli qonaq otağıdır. Bax qonaq otağından da həyəti görmək mümkündür. Bax görmüş olduğunuz. Qısa çəkirəm bax. Yəni qiymətinə görə, yerinə görə kifayət qədər bu sanitar qovşaq da aksara quraşdırılmayıb, bax belə. Bir yataq otağı, sizi yormaq istəmirəm əslində. Mən bunu uzun-uzun çəkə bilərəm. Bax, sizi yormaq istəmirəm. Baxız. Bax belə. Bu da bunun mətbəxdir. Yenə təkrar edirəm. Bax bu da bunun həyəti. Qısa-qısa çəkirəm ki, siz yorulmayasınız. Əsas evin qiymətidir. Əsas evin yeridir. 86 min manat. Qazlı, qufçalı bir həyət evidir. Əgər xoşbəxt olmaq istəyən, rahat olmaq istəyən bizlə əlaqə saxlaya bilər və bizlə iş görə bilər. Sağ olun, salamat olun. Səbriniz çatdı, bir biz videoya axıra qədər baxdınızsa, deməli siz dünyanın ən səbirli insanlardan birisiniz.